Salam, Real İntervü efirdədir. İraq parlamentinin nümayəndə heyəti Bakıdadır və bizim hazırda həmsöhbətimiz İraq parlamentinin üzvü millət vəkili Forad Temimidir. Cənab Temimi, hər vaxtınız xeyir və Bakıya xoş gəlmisiniz. Xoş gördük, sizə təşəkkür edirəm. Cənab Temimi, əvvəla gəlin bir balaca bir daxili məsələdən başlayaq. Çünki bilirik ki, oktyabr ayında İraqda növbədən kənar parlament seçkiləri keçiriləcək. Ölkə qanunvericinə uyğun olaraq və bunun əsasında da yeni hökumət formalaşdırılacaq. Hansı zərurətdən irəri gəlibdir bu qərar İraqda və ümumiyyətlə yeni parlamentin və yeni hökumətin formalaşması İraqın daxili və xarici siyasətinə hansı müsbət təsirləri və hansı yenilənmələri gətirəcək? Bədəətən, bismillahirrahmanirrahim, şükran ləkum alə istiyadaf. İlk olaraq, mən sizin bu dəvəti görə təşəkkür edirəm və bizi xoş qarşıladığınıza görə təşəkkürümü bildirirəm. Mən həm də parlamentin sədrinə, Xarici İşlər Nazirliyinə və bütün işçilərə öz təşəkkürümü bildirirəm. İlk öncə bu növbədən kənar parlament seçkilərinə səbəb İraqda bir ildən daha çox davam edən nümayişlər səbəb olmuşdur. Və təbii ki, Seyid Sistani də bu nümayişlərin nəticəsində növbədən kənar parlament seçkilərinin keçirilməsinə çağırmışdır. Və biz bütün parlament işçiləri olaraq bu seçkilərin həyata keçirilməsi üçün seçki hüquqlarını, məhkəmə hüquqlarının hamısını yəni, həyata keçiririk və əlimizdən gələni edirik. Biz təbii ki, parlament olaraq, parlament seçkilərindən 3 gün qalmış, həmin orada baş verəcək proseslərin həyata keçirilməsini artıq icrasına başlayacaq. Təbii ki, bu parlament seçkilərini biz ortaya artıq çıxmış yəni, gənclərin üçün bir fürsət kimi görürük. Təbii ki, bu bir ildən çox davam edən nümayişlərdən sonra artıq bura parlamentə gələn partiya, həmin nümayişlər arasından gələn partiyadır. Seçkilərin qayda qanununa görə təbii ki, parlament həmin bu partiyalara kömək edir və onların həmin partiyada, parlamentdə üzvlüyü qazanmasına şərait yaradır. Təbii ki, biz düşünürük ki, bu yeni formasyon hökumət bütün yəni, İraq xalqının istəyini qarşılamalıdır. Təbii ki, bu və bundan əvvəlki hökumət xarici ölkələr və qonşu ölkələrlə bərabər şəkildə balanslaşdırılmış əlaqələrin qurulmasına və İraqa heç bir müdaxilə olunmayan bir siyasət qurmağa çalışmışlar. Təbii ki, yeni hökumət artıq gəldikdən sonra burada yeni partiyaların da parlamentə yer alması gözlənilir. Təbii ki, ölkə prezidenti də parlament işçilərinin və parlament sədrinin qərarlarını diqqətə alacaqdır. Çünki parlament orada qanunverici bir qurum hesab olunur. ممثلا عن الكتلة النيابية الأكبر داخل مجلس النواب. طبعا في مجال علاقة الداخلية يعني الإدارة الدولة أكيد سوف تحرص على. يعني هجمات أساسا إشدين تأثير عالطنا قام الشهر لرن وضغط المشير لرن يندن تكل مسنا وجانتزق هم ده بنلا يناشو قنشو وديجر ölçelerinden dünya ölçelerinden alaqətlərin yaxşılaşdırılması və digər səhmdarların İraqda gəlib tikin tərəf olmasına icazə verəcək. وأيضا تسعى إلى fətəh bab-ül istithmar li şərikatil əcnəbi müsahəmə fi imar al-Iraq. Digər ölkələri qeyd edirsiniz və əlbəttə ki, Azərbaycan və İraq münasibətləri də hesab edirəm ki, bizim bu müsahibəmizin prioritetidir. Ümumiyyətlə, Azərbaycan-İraq arasındakı münasibətlərin bugünkü səviyyəsi necədir? Sizi qani, hansı səviyyədə bu qani edir? Və nəzərə alaq ki, 2012-ci ildə parlamentlər arası işçi qrupunun görüşü olmuşdu Azərbaycan-İraq arasında. 2013-cü ildə İraq nümayəndə heyəti hökumətlər arası komissiyanın üzvləri bura gəlmişdilər və indi Azərbaycan tərəfinin İraqa gedişi gözlənilir protokola əsasən. Yəni bunların
belə deyək ki, bu mənzərədə Azərbaycan-İraq münasibətlərinin inkişafını necə dəyərləndirirsiniz? Həm ölkələr arasında, həm də ümumiyyətlə İslam Əməkdaşlıq Təşkilatı çərçivəsində, İslam dünyasında iki İslam ölkəsinin, üstün mümkün müsəlman ölkəsinin münasibətləri bugün necədir? Və nələri biz əslində, nələri inkişaf etdirməliyik? Tabən, bədətə labudən nəşkür Seyyid Rəsir. İlk öncə, mən bu pandemiya şəraitində Azərbaycan və İraq səfirliklərinə bizə bura gəlməkdə asanlıq yaratdıqları üçün təşəkkürümü bildirirəm. Fi zil zuruf cahid korona. Təbii ki, parlament deputatlarının bura gəlməsində asanlıq yaratdığı üçün Bağdaddakı Azərbaycan səfirliyinə və Azərbaycandakı Bakıdakı İraq səfirliyinə öz təşəkkürümü bildirmək istəyirəm. Təbii ki, Azərbaycan və İraq arasındakı əlaqələr qədim əlaqələrdir və onlar tarixi və mədəni və dini və İslam bağları ilə bir-birinə bağlanmış əlaqələrdirlər. Təbii ki, əvvəlki hökumətdə Azərbaycanla olan əlaqələrin, səciyyəvi əlaqələrin inkişaf etdirilməsinə həvəs olmuşdur. Azərbaycan və bu yəni həvəs, yəni bu əlaqələrin genişləndirilməsində olan istək İraq Respublikasının Azərbaycanda olan səfirliyi səviyyəsində göstərilmişdir. Azərbaycan fil asma Baku. Təbii ki, biz Azərbaycanın BMT-də, İslam Əməkdaşlıq Təşkilatında və digər qurumlarda Azərbaycan haqqı içində hər zaman onu dəstəkləyirik. Cənab Temimi, təşəkkür edirik. Bizim suallarımızı belə ətraflı və dəqiq cavablandırdığınıza görə bir daha işlərinizdə uğurlar diləyirik. Şükürlər. Müsahibəyə görə təşəkkürümüzü bildiririk. Şükran. Şükran.